Salam değerli izleyiciler, zähmet olmasa videonu beğenip kanala abone olun. Reylerde Xankendi Azərbaycandır yazın. Ateşkes pozuldu, hərbçimiz yaralandı. Ermənistan tərəfindən açılan ateş nəticəsində hərbi qulluqçumuz yaralanıb. Ateşkes haqqında əldə olunmuş razılaşmaya baxmayaraq Ermənistan Silahlı Qüvvələrinin bölmələri sentyabrın 28-ci saat 18:00 radələrində Azərbaycan ordusunun Kəlbəcər rayonunun Alagöllər istiqamətində yerləşən bölmələrini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Atəş nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu İskəndarov Nicat Hidayət oğlu yaralanıb. Hərbi qulluqçumuza lazımi tibbi yardım göstərilir. Azərbaycan ordusunun qeyd olunan istiqamətdə dislokasiya olunan bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Bildiririk ki, baş vermiş insidentə görə bütün məsuliyyət vəziyyəti məqsədyönlü şəkildə gərginləşdirməyə çalışan Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Təxribata əl atan Ermənistan ordusu 3 hərbçisini itirib. Ermənistan silahlı qüvvələri Azərbaycanla sərhəddə təxribata əl atıb. Azərbaycan ordusu tərəfindən bu təxribata cavab tədbirləri görülüb. Nəticədə Ermənistan tərəfdən 3 hərbi qulluqçu öldürülüb. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.